Hamıya salam, mən Gülyə Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün üz dərisinə ev şəraitində necə qulluq etməsini sizlərlə paylaşacağam. Əlbəttə ki, evdə hazırlanan məhsullarla üzünüzə istənilən şəkildə qulluq edə bilərsiniz. Heç bir ximiya vasitələrdən istifadə etməyərək ev şəraitində öz əlinizlə hazırlaya bilərsiniz. Odur ki, videomu sona qədər izləyin. Deməli, üz dərisinə ən birinci addım qulluq etmək, üzü hər səhər yuxudan durduqda və yaxud da gecə axşam yatdıqda üzü təmizləməkdir. Adeta xanımlarımız bunun üçün mağazalardan vasitələr alır üzü təmizləməyə, amma hər bir kosmetik vasitədə az da olsa spirtlər var. Onun üçün də məsləhət görmürəm. Özünüz ev şəraitində təbii məhsullarla hazırlamağınızı məsləhət görürəm. Bunun üçün üz dərisini təmizləmək üçün bir maska sizinlə paylaşacağım. Bu gördüyünüz Gerkulesdir. Türklərdə buna yulaf deyilir. Azərbaycanlarda bilmirəm nə deyilirsə, bağışlayın. Biz bilirsinizsə aşağı yazarsınız. Və Gerkulesi götürürük. 2 xörək Gerkules götürürük və bir xörək qaşığı ilıq su. Yaxşı-yaxşı qarışdırırıq. Qarışdırdıqdan sonra, əgər çox iridirsə sizin Gerkulesiniz, birazca onu əzməyə çalışın. Yəni, püre şəklinə gətirin. Və güzgünün qabağında əlinizə sürtərək, yəni, üzünüzün hər bir tərəfinə tətbiq edirsiniz. Sonra isə ilıq su ilə üzünüzü yaxşı-yaxşı yuyursunuz. Toniklərlə silməkdir. Xanımlarımız mağazalardan alırlar üz üçün, yəni üzü təmizləyirlər yatmazdan əvvəl, toniklərdən istifadə edirlər. Mən isə ev şəraitində hazırlanan bir tonik reseptini sizinlə paylaşacağım. Bunun üçün bizə lazım olacaq 2 xörək qaşığı alma sirkəsi 6%-lik və 2 xörək qaşığı ilıq su. Bunları qarışdırırıq. Pambıq köməkliyi ilə üzümüzün hər bir tərəfinə tətbiq edirik. Sonra isə yumuruq, eləcə də üzümüzdə saxlayırıq. Bildiyiniz kimi sirkə, alma sirkəsi üz dərisini canlandırır, parıldadır, hətta pirşikləri yox edir, pirşik ləkələrini də aradan götürür. Hər tip dərilər üçün uyğundur, yəni yağlı, quru. Ziyanı yoxdur, nəinki xeyri. Və üçüncü üz üçün qulluq isə xanımlarımız adətən gecə yatmazdan əvvəl makyajlarını silib yatırlar və düz edirlər. Çünki makyajı silmədən yatmağı heç bir xanıma məsləhət görməzdim və bunu həmişə ərikməyin edin. Və bunun üçün makyaj silən vasitənin yerinə siz evdə zeytun yağından istifadə edə bilərsiniz. Və həm də ki, üzü eyni zamanda nəmləndirir. Nəmləndirici kremin yerinə, məsəl üçün, siz məhz bu zeytun yağından istifadə edə bilərsiniz. Heç nə, əlinizi batırırsınız zeytun yağına və üzünüzün hər bir tərəfinə tətbiq edirsiniz masaj edərək və yatırsınız. Səhərə kimi elə bil ki, zeytun yağı öz işini görür və dərini nəmləndirir. Eyni zamanda da dərini gözəlləşdirir və parıldadır. Həmçinin makyajı da çox rahat, asanlıqla silə bilir. Odur ki, büdcənizə biraz qənaət etmiş olursunuz, makyaj silən vasitələri almaq yerinə və yaxud da nəmləndirici krem almaq yerinə məhz siz evdə, ev şəraitində zeytun yağından istifadə edə bilərsiniz. Mən də belə edirəm, sizə də məsləhət görürəm. Bugünkü videom isə ev şəraitində
təbii məhsullarla üzə qulluq etməsinin qaydasını sizlərlə paylaşdım. Ümid edirəm ki, işinizə yarayacaq bir videodur. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda da öz fikirlərini yazmağı yaddan çıxartmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə dək.